Axşamınız xeyir olsun, dəyərli Kanal S izləyiciləri. Hər birinizi Star Akademiyasında xoş gördük. Bugün bizim dəyərli sənətkarımız, illərini bu sənətə verən, uzun müddətdir ki, məhz televiziyada, ümumiyyətlə tamaşaçıların qarşısında çıxışları olub və bir çox müğənnilərlə çalışıb, hansı ki, onların uğrunda əziyyəti, əməyi olub. Və mən istərdim ki, vaxt itirmədən həmin dəyərli sənətkarımızı dəvət edək və burada artıq tortumuzdan da bəllidir ki, bugün həmin sənətkarın 60 illik sənət yaradıcılıq gecəsini keçirdəcəyik və bu il bilirsiniz ki, onun 70 illik yubileyi tamam oldu. Bu münasibətlə də onu təbrik edirik və istəyərdik ki, canlı-canlı dəvət edək. Azərbaycan Respublikasının xalq artisti, tarix façısı, Milli Konservatoriyanın professoru, Azərbaycan Dövlət Televiziya və Radio Qapalı Səhmdar Cəmiyyətinin Əhməd Bakıxanov adına Xalq Çalğı Alətləri Ansamblının bədii rəhbəri Möhlət Müslümov bizimlədir. Xoş gördük Möhlət müəllim. Necəsiz? Hoş gördük, hoş gördük. Təbrik edirəm sizi. Bugün sizin yaradıcılıq gecənizdir və uzun müddətdir ki, siz bu sənətdə bir çox tövhələr vermişsiniz, bir çox tələbələr yetişdirmişsiniz. Hansı ki, sizin hal-hazırda tələbələriniz Azərbaycan Respublikasının əməkdar artistləridir, xalq artistləridir. Və buna görə biz sizə təşəkkür edirik ki, bu əmək sizin sayənizdə olub. Xoş gördük sizi. Çox sağ olun, mən də salamlayıram televiziya tamaşaçılarını və sənin verilişin pərəstişkarlarını salamlayıram. Bilirsən ki, mən sənin xətrinə qədər çox təşəkkür edirəm. Bayaq da elə söhbət edirdim. Valla baxmayaraq ki, çatdırmaq olmur, vaxt azdır, amma sən verilişləri və böyük həvəsinə gəlirəm. Var olun. Bu gün də gəldim. Sənə də uğurlar arzulayıram. Çox təşəkkür edirəm Möhlət müəllim və buyurun. Gözəl veriliş açmışsan. Çox buyurun, əyləşin. Birazdan sizə sürprizlərimiz olacaq Möhlət müəllim. Bizim qonaqlarımız yoldadır, yavaş-yavaş gələcəklər. Və bugün düşündük ki, sizin zaten 70 illik yubileyiniz kifayət qədər qeyd olundu, keçirildi təmtəraqlı şəkildə, istər dövlət tərəfindən olsun, istər sizi sevən dostlarınız tərəfindən olsun, təşkil olundu və keçirildi. Amma bugün düşündüm ki, sizin sənət yaradıcılıq gecənizi təşkil edək və tamaşaçılarımız bir daha sizin yaradıcılığınızla daha yaxından tanış olsunlar və sizi eşidək, Möhlət müəllim. 60 illik sənət fəaliyyətiniz var. Bu 60 ildə nələri yaşadınız? Hansı keçmə-keçli yollardan keçdiniz? Necə oldu? Nələr yaşadınız? Ümumiyyətlə, ən gözəl xatirələrinizi istəyərdim ki, bizimlə bölüşəsiniz bu 60 ildə. Çox sağ ol, Rəvan. Bilirsən, bu 60 ildə mənim sənət yolum çox hamar olmayıb, çox çətinliklərlə. Yəni, əksəriyyət sənət adamları necə gəlir bu sənətə? Yəni, adi bir ailədə anadan oldum, göz açdım, gördüm, musiqini sevirlər, özü xalq musiqimizi sevirlər, muğamlarımızı sevirlər. Mənim elə ana laylamda onlar oldu, atamın tövsiyələri də o musiqilər oldu. Və deyilənə görə mən 2 yaşımda dil açanda bu Qulu Əsgərovun bir mahnısı var, bəyənmir məni, o mahnı ilə dil açmışam. Hiss ediblər ki, musiqiyə həvəsim var. Özümə götürürmüşəm bir balaca uşaq gitarasını. Uşaq nə bilir muğam nədir? Çalırmışam, deyirmişəm ki, muğam ifa edirəm. Görüblər məni, sonra mənim yaxşı ritmim var idi. Özümə qəşəng nağara öyrənmişdim. 5 yaşım vardı, qəşəng nağara çalırdım. Sonra ama tara sonsuz həvəsim var idi. Məni musiqi məktəbi başlayır. Sentyabrda başlayır dərslər, qəbul da olur may ayında. Atam rəhmətli aylar keçib, oktyabr ayında götürüb məni aparır musiqi məktəbinə. Mənim o yadıma gəlir ki, direktor dedi ki, gecikmişsiniz, gərək may ayında gələrdiniz. Çıxıb gəlirdik, belə məyus olduq. Birdən dedi ki, gəlsin bir dənə suluxunu yoxlayın. Suluxunu yoxlayanda gördüm, sekretarşasını çağırdı ki, götür bu uşağın sənətlərini. Mən oktyabrda başladım oxumağa. Və elə ilk günlərdən də nəsə müəllimlər razı qaldı. Sonra hətta 1-2 ildə oxuyurdum. Müəllim mənimlə çargah muğamı keçirdi. O vaxt bilirsiniz də maqnitofon yox,
televiziyada yox idi evlərdə. Deməli, öyrədirdi məni, 2 kilometr piyada yol gəlirdi musiqi məktəbinə evə, gəlib tarımı qoyurdum, çantamı götürüb məktəbə gedirdim. Yolda ürəyimdə o müəllimin keçdiyini oxuyardım ürəyimdə. Məsələn, günlərin bir günü mənimlə çağırgan bir bəstənigar şöbəsi var, çətin şöbə diyor. Onu öyrətdi mənə, evə gələnə qədər qaldı yadımda, dərsə getdim, gəldim, yadımdan çıxdı. O dövrlərdə də yəni bunu gənclər bilmir. İndi müəllimlərlə uşaqlar elə danışır ki, elə bir ki, taytuşdular, dostdular. Sizin devirdə tam başqa idi. Başqa idi. Müəllimə biz... Böyüyə kişiyə hörmət var idi, dəyər var idi. Ocaq kimi, pir kimi baxırdıq, peyğəmbər kimi baxırdıq. Müəllimin qorxusundan, yəni qorxu da deməzdim, ona məsuliyyət hiss edirdik. Fikirləşdim ki, mən 2 gündən sonra dərsə gedəcəm, bunu mən müəllim deyəcək mənə, mənim yadımdan çıxıb öyrətdi. Oturdum, özümə qorxudan bir bəstənigar düzəltdim. Getdim dərsə. Müəllim dedi ki, ifa ilə keçdiyimi. İfa eləyəndə gördüm, müəllim dedi ki, sən bunu kim öyrədib sənə? Dedim ki, siz. Dedi, yox, mən belə öyrətməmişəm sənə. Getdi, qonşu otaqdan müəllimləri çağırdı, gördüm. Onlara deyir ki, bu uşağa mən dərs keçmişəm, gedib yadından çıxartıb, özü-özünə görünlə qəşəng bir muğam düzəldib bəstənigar. Əllərin başıma çəkəndə mən bildim ki, nəsə yaxşı iş görmüşəm. Çağırdılar, atamı dedilər ki, bu uşağa xüsusi nəzarət, bunun böyük gələcəyi var. Elə oldu, ondan sonra mən biraz da həvəsləndim. Sonra uzun illər, çətinliklərlə də, çox çətinliklərlə oxudum. Və bir çox sənətkarlarla çalışmışsınız bugünə qədər. Möhlət müəllim, bir çox sənətkarlarımızın üzərində əməyiniz var. Bu danılmaz bir faktdır. Və amma istəyərdim ki, tamaşaçılarımız da qeyd edir ki, yazırlar ki, Möhlət müəllimdən bir ifa istəyərdik ki, səslənsin. Nargilə ifanı səslənsin. Orxan, hazırlansın ifa. Və 055-645-1965 nömrəsinə yaza bilərsiniz dəyərli izləyicilərimiz. Möhlət müəllimə hər hansı bir sualınız olarsa, canlı efirdə bağlana bilərsiniz, canlı efirdən təbrik edə bilərsiniz Möhlət müəllimi və suallarınızı ünvanlaya bilərsiniz. İfamız hazırdırmı Orxan? Orxan, ifamız hazırdırmı? Bəli. Möhlət müəllim, sürprizlərimiz hələ çoxdur. Studiyanın arxa tərəfində artıq mən qonaqların yavaş-yavaş səslərini eşidirəm. Və ifadan əvvəl mən istəyərdim ki, sizin üçün bura gələn bir dəyərli insan var. Mən ilk öncə onu təqdim edim. Daha sonra ifaya keçərik. Hazırsınızmı? Möhlət müəllim, təqdim edimmi? Azərbaycan Respublikasının millət vəkili, Milli Məclisin Müdafiə Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin və Regional Məsələlər Komitəsinin üzvü, Siyasi Elmlər üzrə fəlsəfə doktoru, Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin İctimai Etimad Şurasının sədri Aydın Mirzəzadə bizimlədir. Dəyərli millət vəkilimiz, eşitdi ki, bugün sizin yaradıcılıq gecənizdir. Siz bizim dəyərli sənətkarımızsınız. Çox sağ ol, qardaş, Azərbaycan xalqı sizi çox sevir. Var olun. Xoş gördük Aydın müəllim. Sizin musiqiniz Azərbaycan mədəniyyətini zənginləşdirən çox qiymətli. Böyük sürprizdir ya bu. Aydın müəllim, mən çox sevirəm. Bizim ziyalımız, millət doğrudan vəkili. dəyərli bir insansınız. Çox sağ olun Aydın müəllim. Və bütöv bir nəsil sizin o melodiyalarınızın, sizin o barmaqlarınızın çıxartdığı o musiqinin sədalar altında böyük. Var olun Aydın müəllim, minnətdaram. Əziyyət çəkmişsiniz. Yox, xoşdur. Mən də dərsdən çıxdım, gəldim. Elə hamımız eləyirik. Prezidentiyamda Dövlət Tərəqqi Akademiyasına dərs deyirəm. Dərsdən çıxan kimi bura gəlmə özümə borc bildim. Var olasınız. Xoş gördük. Çox sağ olun, çox sağ olun. Hoş gəlmişsiniz bir daha Aydın müəllim və Təşəkkür edirəm. ürəyiniz hardan istəyir, buyurun, əyləşin. Xoş gəlir, yanaşıq olacaq. Və Möhlət müəllim, hələ yenə də qonaqlarımız var. Maşallah. Dəvət edeyim. Necə görə istəyir? Beynəlxalq Muğam Mərkəzinin solisti, Azərbaycan Milli Konservatoriyasının müəllimi Rüstəm Müslümov gəlir.
Gəlsin övladınız. Rüstəm, mən görəsən də görmürəm. Sizin yaxşı davamçınız. Xoş gəlmişsən Rüstəm. Necəsiz? Çox sağ ol. Xoş gördük sizi. Salamlayıram tamaşaçılarımızı. Sizə təşəkkür edirəm dəvətiniz üçün. Aydın müəllim salamlayıram, Məhmet müəllim salamlayıram. Və siz əyləşin ürəyiniz istədiyiniz yerdən və digər qonaqlarımız da var. Xanımlarımız var. Bugün qonaqdılar bizim verilişimizdə ilk dəfədir. Psixoloq, ailə danışmanı, pedaqoq, ingilis dili mütəxəssisi Sevda Gümüş bizimlədir. Xoş gördük. Və digər qonağımız professor, musiqişünas, musiqi terapi üzrə mütəxəssis doktor Sara Hasanpur. Xoş gəlmisiniz. Buyurun. Möhlət müəllim sizin üçün gəliblər. Xoş gəlmisiniz. Bura. Bunlar mənim əzizlərim mən deyərdim. Mənim bacım, illərimin dostu, həmçində Sevda. Çox şad oldum. Görürsünə boyda sürpriz oldu mənə. Bu, haçan təşkil edilmişsən bunları mən bilməmişim. Dünən təşkil etmişik. Sağ olsun Rüstəm mənə kömək elədi. Xoş gəlmişsiniz bir də. Hoş bulduk. Çok sağ Buyurun, əyləşin Nə xanımlar. gözəl, nə gözəl. Çok sağ Ne olun. yaxşı. Minnətdarıq ki, Mikrofonu bizi də- yaxınlatdın zəhmət Çox olmasa. minnətdarıq ki, bizi dəvət eləmişsiniz. Bu cür Hoş gözəl verilişə, bu cür gözəl şəxsiyyətin bizim illər, yəni Bəli, bəli. Möhlət müəllim, yeni müəllim olmuşdu, mən tələbə idim. O vaxtdan biz Möhlət müəllimlə tanışıq, ailəvi. Sara xanımı, bacısı mənim tələbə yoldaşım olub, Sevil. Onu da salamlayıram buradan. Sara Aleyküm xanımda salam. mən Asesenalda dərs deyirdim. Özüm ən gənc müəllimdim Asesenalda, 22 yaşım vardı. Sara xanım orada oxuyurdu, sonra konservatorda oxudu, sonra köçdü Almaniya. İndi maşallah fəlsəfə elmləri doktoru. doktoru, professor. O muzoterapiya bir elm var. Bəli. Bax, ondan orada dərs deyir. Yəni, burada bu dəqiqə bunu dəvət edirlər ki, gəlsin burada ustad dərsləri. Nə gözəl. Sevda Hoş xanım da ki, gəlmişsiniz. bizim, yəni, çox böyük ziyalıdır o da. Demə, onun başqa sahənin adamı elə gözəl səsi var ki, bəlkə bugün burada oxuyar bir dənə. Sağ olun, çok Mütləq teşekkür ederim. okuyacağım. Sizlerden böyle şeyler Özü Amma mən təklif Azərbaycanı edərdim çox ki, sevir. əyləşək. Əyləşək də. Bəli, əyləşək, qonaqlarımız da əyləşsin. Siz Rüstəm, sən Möhlət müəllimin yanında əyləş, Gəl xanımlar bura. orada əyləşsin. Gəlin biriniz burada sizə əyləşin. Burada əyləşin. Ürəyiniz hardan istəyir əyləşin. Buyurun. Studiyamız Əyləşin. Gəlin. genişdir. Ürəyiniz harda istəyir əyləşə bilərsiniz. Və Möhlət müəllim, sizin üçün bir sujet hazırlamışıq. Buyurun. Orxan, həmin sujetimiz hazırdırmı? Hazırsa həmin sujetimizi izləyək. Daha sonra möhtəşəm ifalar olacaq, hansı ki, Möhlət müəllimin ifasını tamaşaçılarımız, izləyicilərimiz yazır, xahiş edir. Xüsusən də ləpələr istəyirlər. Ləpələr də olar. Bəli, xüsusən onu olmasın. istəyirlər. Birazdan Rüstəmin də ifasını eşidəcəyik, xanımın da, Sevda xanımın da ifasını dinləyəcəyik. Amma indi isə sujetimizi izləyək. Müslümov Möhlət Xan Əlioğlu 9 avqust 1954-cü ildə dünyaya gəlib. Tarifaçısıdır. Ailəlidir, 2 oğlu, 1 qız övladı, 7 nəvəsi və 1 nəticəsi var. Oğlu Rüstəm Müslümov atasının davamçısı kimi onun sənətini davam etdirir. 1975-ci ildən Səid Rüstəmov adına xalq çalğı alətləri ansamblında solist, 1988-ci ildən Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında Cabbar Qaryağdıoğlu adına muğam üçlüyünün solisti, 1988-ci ildən Azərbaycan Dövlət Milli Konservatoriyasında müəllim, baş müəllim vəzifəsində işləmişdi. Hal-hazırda Azərbaycan Milli Konservatoriyasının muğam kafedrasının professorudur. Azərbaycan Dövlət Televiziya və Radio Qapalı Səhmdar Cəmiyyətinin Əhməd Bakıxanov adına xalq çalğı alətləri ansamblının bədii rəhbəridir. Möhlət Müslümov Azərbaycan musiqisini uzun illər boyu böyük məharət və ustalıqla dünyada təmsil edir. Onun müxtəlif böyük festivallarda, müsabiqələrdə çıxışları müvəffəqiyyətlə qarşılanır. Möhlət Müslümov Türkiyə, Rusiya, Fransa, ABŞ, Kanada, İngiltərə, İtaliya, Şotlandiya,
Belçika, Macarıstan, Tayland, İsrail, Tunis, Mərakeş, Polşa, Rumıniya, Qətər, İordaniya, Nikaragua, Kosta-Rika, keçmiş SSR-nin bütün respublikalarında, şəhərlərində Azərbaycan musiqisinin parlaq ifaçısı kimi alqışlanmışdı. Xarici ölkələrdə 20-dən artıq kompakt diski buraxılmışdı. Milli radio və xarici ölkələrin radiolarında lent yazıları bugünədək saxlanılır. Möhlət Müslümov 2000-ci ildə əməkdar artist, 2005-ci ildə xalq artisti fəxri adlarına layiq görülmüş, 2006-cı ildən prezident mükafatçısı, 2009-cu ildən Azərbaycan Respublikasının prezidentinin fərdi təqaüdçüsüdür. Bəli, sujetimizi izlədik. Bir alqışlayaq Möhlət müəllimi. Dəyərli sənətkarımız. Layiqsiz Möhlət müəllim. Hər şeyin ən gözəlinə layiqsiz. Çünki siz həqiqətən işinin peşəkarı olan bir sənətkarımızsınız. Gənclərə örnək olan bir sənətkarsınız. Hansı ki, mən bayaqlarımda verilişimizin başlığında qeyd etdim ki, bir çox hal-hazırda əməkdar və xalq artistləri sizin tələbələrinizdir. Onlardan elə mənim tanıdığım Elçin Həşimov, Respublikamızın xalq artisti, əməkdar artist Elnur Əliyar Sədiyev, Ələkbər Əkbərov, Rövşən Qurbanov. Maşallah, çoxdur, sayıları çoxdur. Saymaram, mən yadımdan çıxarımdı da Rüstəm Keç. Amma əsas o da davamçınız Rüstəmdir. Rüstəm Ərdən deyirəm ki, məni az yamsılar mənə. Deyir ki, öz atamın malını da özüm bilərəm. Allah hamını saxlasın. Doğrudan da bizim xalqımız istedadlı xalqdır. Bəli. Deməli, burada 10 milyonu keçmişik, amma Cənubi Azərbaycanda deyilənə görə, aydın mənim, 40 milyon. Allah'ın da olsun Rəvan, mən orada küçədə belə gəzənmirəmdir. Sara xanım bilir, Sara xanım da əslən Ərdəbildəndir, o bilir ki, orada oralarda musiqiyə qulaq asmırlar, musiqini içirlər. Tara nə qədər həvəs var. Tarı çala bildi, çala bilmədi, tardır, sazdır. Bizim kimliyimizdir, milli kökümüzdür. Çala bildi, çala bilmədi, evində başının üstündən asıl oluyor. Saz. Mən Ərdən də sevə demişəm ona ki, biz türklüyümüzü dünyaya sübut eləmək üçün silah götürməyə gəlmişik. Elə sazımız əlimizdə olsa, bəsdir o bizə. Yəni sazımızla biz türklüyümüzü sübut edirik. Yəni orada elə tələbələr var ki, məni qiyabi müəllim sayırlar. Məni yəni yaxından görməyiblər, heç belə bir 100 metr yaxınlaşmayıblar. Bu lent yazıları sosial şəbəkələrdə yayıldı YouTube-uza çıxandan sonra. Yazırlar, göndərirlər mən, deyirəm ilahi, bunlar necə istedadlıdır. Birdən bunlar burada olaydılar, mənim tələbəm olaydı, mən bunlardan elə tələbələr yetişdirdim, aydın mənim. Bir var qiyabi belə öyrənirlər qulaq asmağına, bir də var ki, üzböz canlı, nəfəs-nəfəsə. Amma baxın ki, mən üzr istəyirəm sözünüzü keçirəm, amma baxın ki, sizi qiyabi tanıyırlar və sizi özlərinə müəllim hesab edirlər. Yazırlar mənə. Və lent yazılarından, saytlardan, YouTube-dan onlar sizin o barmağınızı götürürlər. Bunun özü də müəllimlikdir, bunun özü də bir nümunədir. Və nə gözəl ki, sizin kimi sənətkarlarımız var. Tələbələrim var. Bayaq dediniz ki, Azərbaycan xalqı çox qabiliyyətli xalqdır. Mən sizlə razıyam, çox qabiliyyətli xalqdır. Çox oldu. Ona görə minilliklərdən gələn bizim dövlətçiliyimiz var, ona görə tarixi şəxslərimiz var, ona görə Vətən müharibəsində qalib gəldi. Bu hamısı daxili potensialdır ki, özünü göstərir. Musiqidə isə həmişə bizdə bir öndə gedən nümunələr olub. Siz onlardan birisiniz. Allah canı sağ olsun. Mən deyərdim ki, bəlkə də sizin kimi sənətkarları orada daha çox sevirlər, daha çox qiymətləndirirlər. Bəli. Bəzən biz öz ulduzlarımızı adi qəbul edirik. Küçədə görürük, verilişdə görürük, telekanalda hardasa görürük. Düzdür, sizin musiqiniz bizi
əlimizi işdən ayırır, dinləməyə çağırır, zövq alırıq. Amma onlar sizə tamam bağlıdırlar. Var olun, var olun. Təşəkkür Gözəl edirəm Aydın söhbəti müəllim bir və daha reklamlardan dərhal sonra davam edəcəyik. Maraqlı söhbətlərimiz hələ irəlidədir. Reklamlar. Təşəkkür edirik Möhlət müəllim və Möhlət müəllim, sizi bilirəm ki, sevənlər çoxdur. Bir səs yazısı var, təbrik. Mən istərdim ki, onu səsləndirək. Salam, axşamınız xeyir olsun. Salamlayıram bütün Möhlət Müslümov sevənləri. Möhlət müəllim, sizə 60 illik yaradıcılıq gecəsi münasibəti ilə ürəkdən sizi təbrik eləyirəm. Sizə möhkəm can sağlığı arzu eləyirəm. Möhlət müəllim bizim milli musiqimizdə öz dəsti xətti, öz sambalı olan sənətkarımızdır. Və hansı bir muğama, hansı əsərə müraciət edibsə, öz dəsti xəttini, öz möhrünü qoyur. Möhlət müəllim, sizi çox istəyirəm. Allah sizi var eləsin. Həmişə zirvələrdə olun. Həmişə elə zirvələrdəsiz. Xalq ərçisi Simar İmanova. Sizə arzu eləyirəm ki, canınız sağ olsun. Bizim milli musiqimizə həmişə belə gözəl, layiqli xidmət edəsiniz. Öpürəm sizi, bağrıma basıram. Var olun. Təşəkkür edirik. Sağ olun Simara xanım. Simara xanıma təşəkkürümüzü Biz də Simara xanımı çox sevirik. Çox istedadlı xanımdır. Tələbəlik illərindən onu tanıyıram. Maşallah da ilk çıxdığı gündən, ilk addımlardan sözün dedi. Bizim ulu öndər rəhmətli Heydər Əliyev də onu çox sevirdi. 19 yaşında ona əməkdar artist fəxri ad verdilər. Çox istedadlı xanımdır. Sağ olsun. Sağ ol, çox. Və Möhlət müəllim, sırada bir zəngimiz də var. Sizi təbrik üçün. Salam, hər vaxtınız xeyir olsun. Ağa Səlim müəllim. Ağa Səlim müəllim. Hər vaxtın xeyir olsun, hər vaxtın xeyir. Canlı efirdəyik Ağa Səlim müəllim. Sizi ilk öncə doğum gününüz münasibətilə təbrik edirik. Bugün 75 illik yubileydir Ağa Səlim müəllimi. Bir alqışlayaq Ağa Səlim müəllimi. Allah sizə can sağlığı versin. Necəsiz Ağa Səlim müəllim? Bu mənim üçün gözlənilməz oldu.
Allah sizə can sağlığı versin. Allah sizə uzun Yaxşıyam, ömür şükür versin. Allaha, yaxşıyam da indi 75-i vermişəm yola gedir indi. Dalına qalır. Allah özü saxlasın. Can. Möhlət müəllim, bilirsiniz ki, bugün onun yaradıcılıq gecəsi keçirilir. Sənətinin 60 illik yubileyi. Nə demək istəyirsiniz Bəli. Möhlət müəllimə? Nə arzularınız var? Canlı efir vasitəsilə Möhlət- bildirin. Möhlət müəllim, əvvəla mənim demək olar ki, bir 50 illikdən də çox dostumdur. Yəni bir yerdə yol gəlirik. Möhlət müəllim Azərbaycan xalqının demək olar ki, ən gözəl, ən layiqli tarzənidir. Ən layiqli tarçalanıdır. Mən onu ilə neçə illərdir də, yəni yoldaşdır, dostumuzdur, dostumdur, qardaşımdır. Onun xətrini mən dünyalar qədər istəyirəm. Çünki əvvəla özü bir insan kimi layiqlidir. Ondan əlavə də ki, yəni sənəti də ki, çox böyük, yüksək bir sənətdir. Allah ona can sağlığı versin. Çox təşəkkür edirik Ağa Səlim müəllim. Balalarını saxlasın, nəvələrini saxlasın. Amin inşallah. Uzun ömür can sağlığı arzulayıram ona. Təşəkkür Çox sağ edirəm, ol. var olun. Çox sağ olacaq. Mən iki kəlmə qoy, mən də ürək sözümü deyim. Bu gün onun 75 yaşı tamam olur. Bəli. Ağa Səlim müəllim çox böyük sənətkardır. Çox. Yəni bu gün mən bunu etiraf eləməliyəm. Məndən 4 yaş böyükdür. Mən yadınıza düşürsə 15 yaşımız olanda 19 yaşındaya biz böyük kişi kimi baxırdıq özümüzdən Bəli, böyük də. bəli. Aydın müəllim və bilər də biz elə həm yaş olarıq. Mən çalışırdım ki, Ağa Səlim müəllim kimi tarix ifa edeyim. Onu o qədər istəyirdim ki, həm tələbə yoldaşı oldu. Allah sənə can sağlığı versin, elə də eşidirəm. Allah sənə ömür versin. Sonra Allah səni yəni Ağa qorusun. Səlim müəllimin gördüyü Həmişə tar, işlər. o çaldığın o gözəl tar heç vaxt sənin önündən əsir Çox olmasın. sağ ol, Amin öpürəm inşallah. Hacı. Qoy biraz səni tərifləyim, sənin bu gün gübleyindir. Tərif deyəndə ki, layiqli sözlər deyirəm. Ağa Səlim mənim Azərbaycanda böyük tarçalanlar ordusu yetişdirdi. Bəli, bəli. Tək tarçalanlar yox. Bilirsiniz də böyük bir ansamblın bədii rəhbəridir Baba Salav adlı ansamblın. Hətta mən deyərdim ki, xanəndələr ordusu, o qədər xanəndələri televiziya qapısından içəri buraxmadığı vaxtlarda Ağa Səlim gətirirdi, məşq edirdi. Hamısı indi maşallah xalq artisti, əməkdar artist, şöhrət ordeni, hər şey alıblar. Ağa Səlim mənim barmaqlarının hesabına çox xanəndə kimi yetişdi. Məhəmməd, sağ ol yine Məhəmməd. Əziz dostum, əziz qardaşım. Yəni biz bir yerdə irəliləyirik də, bir yerdə gedirik inşallah. O qədər Allah sadə səni insandır ki, yad edirəm. Bu Azərbaycan musiqisindən, Azərbaycan xalq musiqisindən, tar sənətindən uzaq salmasın. Mənim o dostum, qardaşım, ona oyun olsun az ya, 85, 90, 100 bu illəri görək. Biz də iştirak edəyik də. Öpürəm səni, bağrıma basıram. Çox Sən mənim təşəkkür əziz edirəm Ağa qardaşımsan. Səlim müəllim. Bir daha təbrik edirik sizi, var olun. Hətta mən öz doğma Sağ olun, oğlumu sizin özüm kanala ona da, bir gün kanala da dəstək minnətdarlığımı Ağa Səlim bildirirəm. müəllimə Təşəkkür verdim. edirəm sizə ki, Var. məni bu gündə gözəl bir sənətkarla çalışdırdınız. Xoşdur, Sağ ol, xoşdur, var Aziz, olun. çox sağ ol. Ağa Səlim müəllim, çox sağ olun. Sağ olun, sağ olun, sağ olun, sağ olun. Təşəkkür edirik və telefon bağlantısında Respublikamızın xalq artisti, dəyərli tarzənimiz Ağa Səlim müəllim, bəli, professor Ağa Səlim müəllim Abdullayev idi. Bugün onun 75 illik yubileyidir. Onu bir daha bu münasibətlə təbrik edirik və görün nə xoş təsadüf. Bugün həm Möhlət müəllimin sənətinin 60 illik yubileyidir və Ağa Səlim müəllimin də 75 illik yubileyidir. Hər iki gözəl gün bir arada və təbrik edirik bir daha. Sara xanım, siz nə deyə bilərsiniz Möhlət müəllim haqqında? Mən Möhlət müəllim haqqında çox şey deyə bilərəm. Mən Möhlət müəllimi illər dediyimiz kimi əvvəldən tanıyıram. 76-cı ildə. Bəli, bəli. Mikrofonu yaxın tutun. Bəli. Möhlət müəllimin əvvəlcə öz şəxsiyyəti ki, danışmaqla bitməz, çox şəxsiyyətli, dəyərli bir insandır. Onunla yanaşı gözəl ailə başçısıdır, sizin dediyiniz kimi.
gözəl evladları, nəvələri, indi də ki Allaha çox şükür nəticəsi. Bəli. Allah saxlasın, bəli. Onun o bir tarzən kimi, bir ustad tarzən kimi müvəffəqiyyətləri də, nailiyyətləri də hamımıza məlumdur. O qədər onun deməli sənəti qiymətlidir ki, biz bu gəlişimizdə Almaniyanın mötəbər universitetləri ilə bir yerdə danışmışıq və gəlmişik ki, Möhlət müəllimlə xahiş eləyək ki, biz burada indi gəlmişik master klass dərsləri vermək üçün, konferanslara gəlirik tez-tez Sevdə xanımla bir yerdə və gəlmişik ki, Möhlət müəllimlə çox xahiş eləyək ki, bizim universitetlə əlaqədə olsun və yəni universitet tərəfindən rəsmi surətdə gəlmişik ki, müqavilə bağlayaq və Möhlət müəllimin razılığını alaq ki, bizim universitetdə master klass dərsi keçsin və öz zəngin biliyindən, o gözəl yəni Azərbaycan xalqının simvolu tar musiqi alətindən danışsın və bizim tələbələrlə yolunu da çox gözləyirik. Yəni həm Alman tələbələr, həm Türk tələbələri, həm yəni bütün xalqlardan olan tələbələr biz əvvəl onlar bu haqqda məlumat vermişik və hamı səbirsizliklə Möhlət müəllimin yolunu gözləyir. Çox sağ olun Sara xanım. Sara xanım bəzi şeylər demir. Yəni mən valla son illərdə biraz sıxıntı keçdim. Doğrudan bu mənə, mən buna bacı deyirəm. Bunlar 3 bacıdırlar həyatda. Bunlar məni qardaş biliblər əvvəldən özlərinə. Elə bacı qardaş kimi mənim ailəm də, yoldaşım da çox istəyir onu, qızım da. Bizim bacımız. Mənim deməli zəng eləyir mənə ki, filan vitaminim qalıb, filan vitamin belə. Mən utanıram, dayı, mənə hər gələndə mənim o vitaminlər. Vallahi o vitaminləri şotun eləmək yaşayıram. Allah sizin uzun ömür versin. Hələ sizin 100 illik yubileyinizi qeyd edəcəyik. Sağ ol, bacı. Mənə deyirlər, Rüstəmdən bir ifa istəyir tamaşaçılarımız. Deyir, hazırdır ifa. Səslənsin, Rüstəmi eşidək, dinləyək.
Təşəkkür edirik Rüstəm Müslümov. Möhlət müəllimin davamçısı Rüstəm. İstəyərdim sən də danışasan atan haqqında. Atanın sənin fəaliyyətində nə kimi rol olub, nə kimi dəstək olub? Atamla biz həmişə dost kimi olmuşuq. Həm dost, həm müəllim. Bütün bilmədiklərimi həmişə öyrənmişəm ondan da. Hər zaman dəstək olub mənə, arxadayaq olub. Bütün, yenə də deyirəm, nə öyrənmişəmsə, nə əldə etmişəmsə, atamın sayəsində olub. Bəs tara həvəsin atan tərəfindənmi gəlib təklif, yoxsa? Yox, öz həvəsim olub. Əslində atam razı deyildi məni. Niyə? Atam bir aylıq Hindistan səfərində idi. Məni Xanəli babam musiqi məktəbinə qoyub. Mən istəmirdim bunları, heç birini qoymurdum. Çünki çətin idi hər dəfə. Mən 2 ay gelmişdim Mərakeşə. Gəldim, gördüm oxuyur. Bizlər də belə bir adət vardı da, yəni Aydın mən bilir o dövrü. Atanın sözündən sonra bir söz deyə bilməzdik. Mənə bir kəlmə oldu ki, sənin işin yoxdur, bu yaxşı tarsan olacaq, gel sən otur yerində. Mən də daha Aydın mən danışmadım. Elə oldu Rüstəm oxudu musiqi məktəbində. Yoxsa məndən olsaydı musiqiyə qoyur. Çünki səhvli sənətdir. Çox ağıl adam olub sizin atanız. Mən qulaq asdım, çox istedadlı bir oğlunuz var. Xalları nə gözəl vurur, nə gözəl çalır. Bax, sizdə olan o incəlikləri nə gözəl tutubdur. Dediniz, yamsılayır, həm yamsılayır, həm də özünün dəstək xətti də var. Bax, yavaş-yavaş düzəlir. Onu da mən deyim. Yeni bir istedad, yeni bir ulduz yetişir. Və kimsə sabah tarda çalmaqla Azərbaycan mədəniyyətini dünyaya tanıtmalıdır. Mən çalışır, bilirsiniz, bu son 6 ildə Heydər Əliyev Fondunun təşkilatçılığı ilə keçirilən televiziyanın muğam müsabiqəsində orada xanəndələri müşahidə edildi. Maşallah, xalqımız tanıdı onu, o taylı, bu taylı Azərbaycan. Sonra səfərlərə gedirlər, 2 gün bundan qabaq İtaliyadan qayıdıb. İndi də 1-2 günə möhtəbər bir festivala gedirlər Astanaya, Qazaxstana gedirlər. Mən təşkil eləmirəm bunu. Yadıma gəlir, Orta Asiya Respublikalarının birinin nümayəndəsi ilə söhbət edirdik. Dedi, biz xalq kimi Azərbaycan musiqisini çox sevirik. Bizdə, dedi, qadınlar xalça toxuyanda Azərbaycan radiosunu tutub, orada Azərbaycan musiqilərini dinləyərək işləməyi xoşlayırlar. Və siz özünüz bir böyük bir məktəbsiz. Və bu məktəb şübhəsiz ki, Rüstəm kimi gəncləri yetişdirməlidir. Yəqin digər Aydın mən çox üzr istəyirəm. Mənə xəbər verdilər ki, reklama bağlanmalıyıq təcili. Reklamlardan dərhal sonra davam edəcəyik. Davam edirik və Aydın müəllim, sizin fikirlərinizi eşidək. Açığını deyim ki, mən bu verilişdə dinləməyə daha çox üstünlük verərdim. Mənim nə səsim var, nə heç bir alətdə çala bilmirəm. Amma özümdə bir xüsusiyyət tutmuşam ki, mən gözəl ifaçılara qulaq asmağı xoşlayıram. Bir də gözəl çalanlara dinləməyi çox sevirəm və Azərbaycan musiqisinə çox bağlıyam. Xalq musiqisinə, muğama çox bağlıyam. Düzdür, bəlkə də qarışdıra bilərəm hərdən muğam adlarını, amma onları dinləyəndə insan yaşayır, insan düşünür, insan analiz edir. Bizim xalqın bir xüsusiyyəti var. Biz nə əldə ediriksə, cəmiyyətin mənəvi cəhətcə, düşüncə cəhətcə zənginləşdirilməsinə fikir veririk. Bir dəfə bir xarici ölkə səfirinin müsahibəsini oxudum. Azərbaycanla bağlı bir açıqlamasında bir maraqlı bir cəhət vardı. Deyir, sizdə hər bir Azərbaycan ailəsi mütləq uşağının bir istedadını üzə çıxartmağa çalışır. Ya onu musiqiyə yönəldir, ya idmana yönəldir, ya hansısa bir kurslara göndərir və s. Deyir, mən bunu başqa ölkələrdə görə bilmirəm. Yəni, Azərbaycan xalqı düşüncə ilə, mənəviyyətlə zəngindir və bizi də zənginləşdirən nədir? Musiqimizdir, ədəbiyyatımızdır, şeirimizdir, mədəniyyət, incəsənət adamlarımızdır. İndi baxın, siz hörmətli sənətkarımız Ağa Səlim müəllimlə nə cür danışdınız? Ancaq hörmətlə, onun haqqında yüksək fikirlər bildirmə. Mən dəfələrlə bizim istedadlı aparıcımız Rəvan müəllimin verilişlərində iştirak edirəm. Tez-tez bu və ya digər sənət adamını verilişə bağlayır. Bir-birini nə cür yüksək mədəniyyətlə danışırlar.
Bəli. Bir-birinin sənətinə yüksək qiymət Çünki verirlər. Rəvan özü o çox böyük sənətkarlarla otururdur. Özü Var. saf olduğu kimi onun yanındakilər də safdılar. Bilirsən, indi o bəzi verilişlərdə var, görürsən ki, bir-birini qırırlar. Rəvan özü elə deyir axı, onun verilişinə gələn də görürsün. Mən neçə dəfə olmuşam, hər dəfə sən bağlayır. Eyni zamanda mən Rəvan müəllimə təşəkkür edirəm ki, Var olun. tanıdır. Çox, Tanıdır, yada saldırır, sevdirir. Bəlkə də qoy adını deyim də, Rüstəm deyim. Rüstəm əlbəttə görə deməlisən. Oğlumla yaşıd olarsa, Rüstəmin o tar ifasında nə qədər insanlar xəyala daldılar. Bəli. Nə qədər insanlar Azərbaycan musiqisini daha çox sevdilər və yaxud da nə etdilər. Mən adətən Rəvanın verilişindən sonra evə gedəndə burada olan sənətkarların ifasını YouTube-da tapıb bəzən dəfələrlə yenidən və yenidən qulaq asıram. Və bir anlığa özümə yaddaşıma yazım qayıdandan sonra sizin və Rüstəmin ifasını YouTube-da tapıb bugün mən axşam yeni bir kitab üzərində işləyirəm. Çox şeylər var. Musiqini yavaş qoyub fikirlərimi yazıram. Çox bəyəndim. Var olun. Yaxşı ki varsınız. Çox təşəkkür edirəm Aydın müəllim. Azərbaycanın zənginliyi, Azərbaycanın dünəni, bugünü, sabahı o cümlədən yüksək mədəniyyətimizlə, incəsənətimizlə bağlı. Çox sağ olun. Təşəkkür edirəm və Sevdə xanımın ifası hazırdır. Mikrofonu götürün zəhmət olmasa və fortepianoda Sara xanım ifa edib. Sizin birgə işbirliyinizdir, hansı ki tamaşaçılarımız ekrana daha yaxın əyləşsinlər və Sevdə xanımın ifasını dinləsinlər. Səslənsin. Yan yana geçen geceler unutulup gider mi? Acılar birden biter mi? Bir bebek özleminde seni aramak var ya, bu hep böyle böyle gider mi? Bir bebek özleminde seni aramak var ya, bu hep böyle böyle gider mi? Bana düşman eder mi? Dostluklar birden biter mi? Bir menekşe kokusunda seni aramak var ya, bu hep böyle böyle gider mi? Bir menekşe kokusunda seni aramak var ya, bu hep böyle böyle gider mi? Gitmez. Kendine iyi bak, beni düşünme, su akar yatağını bulur. Kendine iyi bak, beni düşünme, su akar yatağını bulur. Kendine iyi bak, beni düşünme, su akar yatağını bulur. Kendine iyi bak, beni düşünme, su akar yatağını bulur. İçimdeki fırtına kör kurşunla diner mi? Kavgalar kansız biter mi? Bir mazer çığlığında seni aramak var ya, bu hep böyle böyle gider mi? Bir mazer çığlığında seni aramak var ya, bu hep böyle böyle gider mi? Eder mi? Dostluklar birden biter mi? Bir bebek özleminde seni aramak var ya, bu hep böyle böyle gider mi? Bir bebek özleminde seni aramak var ya, bu hep böyle böyle gider mi? Gitmez. Kendine iyi bak, beni düşünme, su akar yatağını bulur.
Təşəkkür edirik Sevda xanım. Nə gözəl səs, nə gözəl ifa. Xəyala daldıq həqiqətən. Sizin də orada möhtəşəm ifanızı eşidirik. Həqiqətən əllərinizə sağlıq. Çox gözəl bir iş ortaya gətirmisiniz. Əsas odur ki, tamaşaçı üçün, izləyici üçün gözəl bir məhsul təqdim etmisiniz, belə deyək. Bəli. Aydın müəllim bayaq deyir ki... Maşallah profesional piyanistdir. Sonra getdi teoriyanı öyrəndi, oxudu. Maşallah. Yəni o qarmoniyalara fikir verirəm, bilirsiniz, fortepianoda o qarmoniyaları hər adam bilmir. Yəni düzgün qarmoniyadır orada. Görürsünüz, indi 90% qarmoniya eləyirlər, qarmoniyada səhvlər çoxdur, amma o Sara xan profesional şəkildə eləyib. Sevda xanım da başqa sahədə məktəb direktorudur bu Essen şəhərində. Nə gözəl. Amma mən bu yaxında bildim ki, onun səsi var. İkinci dəfədir gəlir Bakıya da, bu ikinci səfəridir. Və sonra bir şeylə rastlaşdım. O səs Türkiyə. Eləmi? Orada oxuyub, orada da oxuyub. Səsi də var maşallah. İndi deyirik ona ki, gəl konservatoriyada oxu burada da. Həqiqətən çox gözəl olardı. Möhrət müəllim, sizə SMS-lər var, təbriklər var tamaşaçılarımız tərəfindən. Vəfa xanım yazıb ucardan. Axşamınız xeyir, qonaqlarını salamlayıram. Xeyirxah, vətəninə, millətinə sadiq, gənclərə işıqlı yollar göstərən, məsləhət verən deputatımız Aydın müəllimi də salamlayıram. İstedadlı tarzən həmişə cavan Möhlət müəllimin yubileyini qəlbdən təbrik edirəm. Ona ömür yolunda ancaq və ancaq sağlıqlı ömür arzulayıram. Allahdan təbriklər, 100 illik yubileyin qeyd etsin inşallah. Onu sevənlər də izləsin. Bir tamaşaçımız yazıb ki, axşamınız xeyir olsun. Möhlət müəllimi təbrik edirik və Ləpələr mahnısı istəyirik ki, səslənsin. Birazdan səslənəcək. Bəli, o mahnının bir sürpriz var sizin üçün. Birazdan səslənər. Bir tamaşaçımız da yazıb ki, sizin mahnı musiqinizi istəyərik ki, səslənsin. Elə indicə Orxan deyir ki, hazırdır o və o mahnının musiqinin tarixçəsi var, hansı ki, ifadən sonra. Bu biraz o ad deyəndə mahnı. Hal-hazırda üzr istəyirəm, onu bayağılaşdırıblar. Son vaxtlarda onu bilə bayağı bir musiqi. Düz 40 il bundan əvvəl mən Aserjenalda dərs deyəndə mən bayaq qeyd elədim, 22 yaşım vardı mənim. Bəli, bəli. Ora məni hazırlamışdı böyük bəstəkar Adil Gəray. Adil Gəray bilirsiniz də, həm böyük bəstəkar olub, həm böyük pedaqoq olub. Onun qızı da işləyirdi orada, Mehriban xanım. Adil Gəray mənim sonra rəhmətə gedəndən sonra Mehriban xanım gəldi, o da rəhmətə gedildi, onu da Allah rəhmət eləsin. Gəldi, mənə yaxınlaşdı ki, Möhrət, atamın bir mahnısı olub, o vaxt Xudsovetdən keçməyib o mahnıyı. Aydın mənim, sözlərini də verdi mənə. Sözlər bana əvvəli yanında dilində xatirimdədir. Azərbaycan elləri, qoçaqdır gözəlləri, elə yurda səs salır, yorulmayan əlləri. Sonra nəqarətdə o zildə qız deyir, oğlan, oğlan, ay oğlan, gəlmə mənim dalımca. Belə bir sözləri də vardı. Baxdım, gördüm ki, bunu el arasında, toylarda oynayırlar, adını da qoyublar matanı. İllər keçdi, yenə təzədən onu təzələdilər, elədilər matanı. O sözü verdi mənə ki, hayf o sözləri mən itirdim. Dedi, bu sözlərə görə nəsə Xudsovetdən keçməyib, o vaxt oxuyublardı. Görün, necə mahnılar, o dövrdə necə bariyerlər olub, qoymayıblar. Çox təəssüflər olsun ki, hal-hazırdakı devirdə o mahnıları yanlış təqdim edirdilər tamaşaçılara. Çox təəssüflər olsun. Onu mən ifa elədim, onun mən adını söylədim ki, bunun adı Adil Gərayındır. Bəstəkarı Adil Gəray, adı da ki, Azərbaycan elləri. O zaman Möhlət müəllim səslənsin, tamaşaçılarımız da dinləsin. Çünki bayaqdan hər kəs o mahnını istəyir.
Təşəkkür edirəm Möhlət müəllim və görürsüz nə qədər mahnını bayaqlaşdırmağa çalışsalar da əsas odur ki, əsl musiqiyə qiymət verən izləyicilərimiz var ki, hansı ki nə qədər insan bayaq mənə yazdı ki, Möhlət müəllimdən o ifanı istəyərik ki, səslənsin. O deməkdir ki, hələ ki, çox şükürlər olsun ki, musiqimiz zövqlü izləyicilərimiz tərəfindən dinlənilir, əsl musiqimiz, hansı ki, zövqlər hələ də korlanmayıb. İndi zövqlər müxtəlifdir. Bəzən elə insanlar elə mahnıları götürüb bayağılaşdırırlar ki, onların tarixçəsi belə unudulur. Amma nə yaxşı ki, sizin kimi sənətkarlarımız var və sizin sayənizdə izləyicilərimiz də məlumatlı olurlar ki, bu cür mahnıların bir tarixçəsi var. Bu cür mahnılar bayağı mahnılar deyil. Hardasa bu mahnının 70, bəlkə də çox yaşı var. Bilirsiniz də Adil Garay o dövrdə yaşayıb yaradı ki, Üzeyir Hacıbəyevin tələbəsi olub. Üzeyir Hacıbəyevin süzgəcindən keçib, onlar bəstəkarlıq eləyiblər. Onun çox gözəl mahnıları var. Özü gözəl müəllimdir, gözəl tar ifaçısı idi. Mən Asif Zeynallı adına musiqi məktəbində hazırlaşanda, rəhmətli özü hazırladı məni. Onun bir əsəri vardı, Bağçakürt. Elə bir gözəl əsərdir. 2 hissəli bir əsərdir. Özü hazırladı məni. Mənim onda 15 yaşım vardı. Amma ona mən elə baxırdım ki, elə müəllimlər də indi valla düzdür, yaxşı müəllimlərimiz var, amma Adil Garay müəllim ki, müəllim yoxdur, bəstəkar da heç yoxdur. Onun bu gün ruhu şaddır ki, biz onun mahnısını bərpa edəyik, Matanın Azərbaycan elləri. Bəli. Və izləyicilərimiz bayaqdan Rüstəmdən bir ifa istəyirlər. Orxan, hazırdırsa Rüstəmin də ifasını dinləyək.
Təşəkkür edirik Rüstəm. Möhtəşəm. Həqiqətən. Professional, çox gözəl bir ifa. Təbrik edirəm. Görün nə gözəl Bu musiqilərimiz var. Cahangir Zangirov musiqisidir. Bunu mən ilk dəfə neçənci il idi Şəkidə 93-cü ildə belə bir məclis idi. Ələsgərin jubileyinə getmişdi. Orada xahiş edillər bir şeysə, birdən ağlıma gəldi ki, Bayşirə üstündə bir belə bir kompozisiya çaldıq Fəxrəddin Dadaşovla. 4 dəfə bizi qaytardılar səhnəyə. Dedim, bu deməli, yaxşı alır ki, qaytar. Gəldim, bunu mən məşq elədim, bir dəfə yazdım bunu rentə. Ondan sonra qarmon çalanlar, tar çalanlar, indi baxın, bunu hamı ifa edir. Sonra Rüstəm bunu son illər məndən icazə aldı ki, icazə verin bunu bir yeni aranjmanda. Dedim, elə də. Eləyib, indi. Rüstəm Möhlət müəllim, mənə məlumat verirlər ki, ləpələr tamaşaçılarımız istəyir sizi. Pıçıldaşın ləpələr. Bəli, pıçıldaşın ləpələr. Səslənsin o zaman.
Təşəkkür edirik Mövlət müəllim. Danışan mələklərimiz dərsdən çıxar-çıxmaz sizi təbrik etmək üçün gəldilər. Və bilirsiniz ki, bizim Nizami Kino Mərkəzinə başlayan bir tədbirimizdə ümumiyyətlə dünyada bir ilk idi ki, tar ifasını danışan mələklər jest dilində ifa etdilər. Məhz sizinlə ifa etdilər bunu. Və bugün eşitdilər ki, sizin yaradıcılıq gecənizdir. Dərhal dərsdən çıxıb bura yollandılar. Oyun olsa onların toylarına gələk. Amin inşallah. Zaten qızlarımız inşallah Fatimə qızımızın o günlərin nişanı idi. Möhlət müəllim nişanında iştirak etdik. Və inşallah ki, yaxın günlərdə toyu olacaq. İnşallah. Digərlərində, toylarında hər zaman olduğu kimi yanlarında olacaq. İnşallah ki, bir ağsaqqal kimi siz də iştirak edərsiniz. Bu günlərim sizin üçün gəldilər bura. Təşəkkür edir və jestində təbrik etmək istəyirlər. Buyursunlar. Sağ olsunlar, sağ olsun. Alqışlayaq. Təşəkkür edirik. Reklamların vaxtıdır. Reklamlara keçid alırıq. Reklamlardan sonra davam edəcək. Hələ 2 dəqiqəmiz qalıb. Aha. Bəli, Aydın müəllim, bu qızlarımızı artıq neçə illərdir ki, tanıyırsınız. Bəli. Bugün də bu ifanı ilk dəfədir yəqin ki, eşidirsiniz. Siz həmin tədbirimizdə iştirak etməmişdiniz. Yox, mən bildiyimə görə. Bəli, bunu biz planlaşdırdıq. Günel xanıma təşəkkürümüzü bildiririk. 3 nömrəli Respublika Xüsusi İnternat Məktəbinin müəllimi, danışan mələklərin müəllimi Günel xanım Kərimova. Qızlarımızla hər zaman bu prosesləri məşq edir, hazırlaşdırır onları. Sizin fikirlərinizi eşidək. Mən bu qızları çoxdan tanıyıram, verişlərdən, tədbirlərdən. Çox istedadlıdırlar. O bayaq dediyim nümunəni yerinə gətirmək istəyirəm. Azərbaycan xalqı istedadlıdır. Uşaqlıqdan istedadlıdır. Baxın, nə gözəl onların ifası var əl hərəkətləri ilə. Nə qədər harmonik, belə deyək, o momentləri tuta bilirlər. Eyni zamanda səhnə görünüşləri də çox gözəldir. Mən qrupun rəhbəri Günel xanıma təşəkkür edirəm. Çox əziyyət çəkir. Bu uşaqların inamını özünə qaytarır. Bu uşaqların istedadını göstərir və bizlər də o istedadı yerdə qiymətləndiririk. Verilişi çox gözəl təşkil edibsiniz. Həm təbriklər, həm deyilən sözlər bizi elə bil ki, özümüzü özümüzə qaytarır. Bir daha dünya haqqında, insanın bu dünyada təyinat haqqında, keçmişimizlə bağlı, gələcəyimizlə bağlı. Vallahi sizləri bilmirəm, mən tara qulaq asanda xəyallarım hara gedib çıxırdı. Görmədiyim babalarımla söhbət edirdim. Rəvanın elə işləri var ki, gözdən eləməz. Mən vallahi həmişə bundan yeniliklər tutmuşam. Bax, bu gün də elə... Təşəkkür edirəm, var olun. Mən heç gözləmirdim, bax, bu uşaqları da gözləmirdim. Layiqsiz Möhlət müəllim. Sara xanım, mənim bacım, Sevda xanım, Aydın müəllim. Yəni Rüstəmi bilirəm ki, tapa bilərsən. Çox üzr istəyirəm Möhlət müəllim. Reklamlardan sonra davam edəcək. Reklamlar. Məni candan usandırdı, cefadan yar usanmaz mı, usanmaz mı? Felekler yandı ahimden, muradım şem yanmaz mı? Muradım şem yanmaz mı? Felekler yandı ahimden, muradım şen mi yanmaz, şen mi yanmaz mı?
Qəmu bimarinə canan, dəvayı dərd edər ehsan. Neçün qılmaz mənə dərman, məni bimar sanmaz mı? Qəmin pünhan tutardım mən, dedilər yarə qıl rövşən, desəm ol bir vəfa bilməm, inanır mı, inanmaz mı, inanır mı, inanmaz mı? Oyadar xəlqi əfhanım, qara baxdım, oyanmaz mı? Gül ruhsarına qarşı gözümdən qanlı axar, qanlı axar su. Həbibim fəsli güldür bu, axar sular bulanmaz mı? Axar sular bulanmaz mı? Həbibim fəsli güldür bu, axar sular bulanmaz mı, bulanmaz mı? Sənə mail, sən etdin əqlimi zail. Mənə tən eyləyən qafil, səni gerçək utanmaz mı? Füzuliyin düşeydadır, həmişə xəlqə rüsvadır. Sorun kim bu, nə sevdadır? Bu sevdadan usanmaz mı? Bu sevdadan usanmaz mı? Bu sevdadan usanmaz mı? Təşəkkür edirəm və danışan mələklər, minnətdaram sizə qızlar, sizi yola salırıq. Minnətdarıq ki, bugün yanımızda oldunuz. Əvvəlcədən Möhlət müəllim, dəyərli sənətkarımız, qüsurlarımız var idi, üzr istəyirəm. Sadəcə düşündüm ki, bugünkü proqramımızda ən uyğun ifa bu olar sizin yaradıcılıq gecənizdə.
İnanıram ki bəyənərsiniz. Çox sağ ol, minnətdaram. Çox gözəl bir yaradıcılıq gecəsi keçdi. Heç mən gözləmirdim bunu. Vallahi Və sizə hədiyyəmiz var. Mən istərdim ki... Hədiyyə neymişsən? Çox düşündüm ki, sizin üçün bu günlərim nə alaq? Bu kiçik bir hədiyyə, bunu qoyaq kənara, amma bunu göstərəcəm. Düşündüm ki, sizin üçün ən gözəl hədiyyə məhz bu olar. Nə gözəl hədiyyədir. Bəli. Doğrudan gözəl hədiyyədir. Sizin sənətinizə uyğun. Düşündüm ki, elə ən gözəl hədiyyə bu olar. Çox gözəl. Valla bundan... Əl işidir. Bizim kimliyimizdir. Tar, kamança, çaylarımızı götürək. Azərbaycan türkünün simvoludur. Ən gözəl məqama gəlib çatdıq. Mən istəyərdim ki, tortumuzu, bu gözəl torta görə mən istəyərdim ki, operatorlarımız yaxından göstərək. Tort Sumqayıta, xüsusilə də Sevinç xanım Quliyevaya təşəkkürümüzü bildiririk. Tort Sumqayıt. Sırf Möhlət müəllim sizin üçün bugün bu gözəl tortu hazırlayıb. Eşitmişəm onu Sumqayıtda hazırlayıblar. Onlara da mən minnətdarlığımı bildirirəm. Sevinç xanım özü də buradadır. Sevinç xanıma minnətdarlığımı bildirirəm ki, əziyyət çəkiblər, zəhmət Sumqayıtdan durub buraya gəliblər. Adam istəmir bu tortu çaylarımızı da təqdim edək. Belə qalsın bu tort. Və mən istərdim ki, qonaqların hamısı yığılaq, tortumuzu kəsək. Sonda, efirimizin sonuna gəlib çatdıq. Aydın müəllim, mərkəzə istəyirəm yaxınlaşasınız. Tortu kəsmək üçün Möhlət müəllimin yanında olaq. Hadi müəllim, əziyyət çəkməyi biz götürərik. O xanım, onda atamızın və Möhlət müəllim, ayağa qalxaq zəhmət olmasa. Tortumuzu hamılıqla bərabər, xanım, siz də gəlin, Aydın müəllim, siz də gəlin. Həyatınız bu tort kimi gözəl olsun, şirin olsun. Artıq 7 nəvəniz, bir nəticəniz var. Arzu edirəm ki, nəticələrinizin də sayı çox olsun. Allah sənə qismət eləsin. Allah buradakilərin, Aydın müəllimin yəqin nəvələri var, Sara xanımın nəvələri var, Sevda xanımın bir gözəl bir şümşad boylu oğlu var. Söz vermişəm onun düyününə gedəcəm inşallah. Amin. Sağ ol. Təşəkkür edirəm və alqışlayaq sizi. Səni çox istəyirəm. Var olun, qarşılıqlıdır. Tortumuzu kəsək və dəyərli izləyicilərimiz bugün Azərbaycan Respublikasının xalq artisti, prezident təqaüdçüsü, professor, dəyərli tarzənimiz Möhlət Müslümovun 60 illik yaradıcılıq gecəsi, yubileyi keçirildi və bu münasibətlə sizi təbrik edirəm bir daha. Uzun ömür, can sağlığı arzu edirəm Möhlət müəllim. Arzu edirəm ki, 100 yaşayasınız. O gün olsun ki, 90 illik, 100 illik yubileyinizi bax elə burada olan insanlarla bərabər izləyicilərin qarşısında qeyd edək. Və nə qədər ki sənətdəsiz, mən əminəm ki, bizim musiqilərimiz, keyfiyyətli musiqilərimiz yaşayacaq. İnşallah. Sizlərin sayəsində, bax, məsələn, bugün bir neçə izləyicimiz sizin ifadə etdiyiniz Matanı musiqisinin tarixçəsini bildilər. Hansı ki, çox insanlar düşünürlər ki, bu bayağı bir mahnıdır. Amma sizin sayənizdə, sizin kimi sənətkarların sayəsində biz musiqimizi qorumalıyıq, imkan verməməliyik ki, kimlərsə onu bayağı adlandırsın, kimlərsə musiqimizi korlasın. Allah sizə can sağlığı versin, alqışlayırıq sizi. Və dəyərli izləyicilərimiz, sizinlə sağollaşırıq. Sabah saat 19:00-da yenidən qarşınızda olacağıq. Sağ olun, salamat qalın.